Şərafət. Pul verməkdən bezmişəm. Bax, etiraf yaxşı bir şeydir. Sənə də nisbətən bu etirafların üçün biraz nəyisə güzəştə getmək olar. Amma heç sən də yaxşı bacı deyilsən. Necə bir bacı bütün bunları bilər və qardaşından gizlədər? Necə? Bugünkü uçurumu hazırlamaq üçün mü? Nəyinisə görməmişdim. Özünün uşaqları hardadır? Niyə yanındadır? Sənə sual verirəm. İnsan kimi yalvardım emimizin içində. Dalaşmıram. Sual verdim ki, denə. Nəyi sual verirsən? Mən sənə yalvardım ki, sənə qorxu gəlirlərsə, denə. Sənə nəsə deyirlərmi, denə. Sənə üstünə getmədim, sənə bir söz demədim. Sən məni həməşə onun əğrinə verdin. Onu müdafiə elədim. Ola bilərmi ki, ortaq sirləri var? Ortaq sirləri var. Sənin tərəfini tutarsa, açıla bilər o sir. Bəli. Bilirsənmi, bu da var. Yox, sadəcə mən istəmədim ki, evlərində problem olsun. Çünki mənə bir dəfə qardaşım, mən qarışanda... Birinci gündə sənin adını... Qardaşım danışırdı, evdə gəlib yemək qatladı, danışdığı yerdə. Mən gəldim, qarışdım bunların işinə üçün. Danışmadı, dedim ki, çöldə yiyir. Ev zibillədə gözünü yum, gedi o yüzdə durur. Qoy cəhənnəm olsun, bu belədir də, özün sevib alıbsan. Mənə qayıtı deyir ki, sən mənim ailə işimə qarışma. Hə. Ondan sonra sustum. Sən dedin, bu cavabı verdi. Bəli, ondan sonra sustum. Tamam. Bu bunun borcu, bu bunun səhvi. Amma haqqında danışmadım. Niyə mədən? Anlamıram. Sən burada mənə göstəriş verə bilmərsən nə haqqında danışaq ya yox. Onun uşaqlarından xəbəri yoxdursa, sən uşaqların üçün necə gəlib mübarizə aparır? Nə üçün? Mənim yanımda olanda. Amma bəyənməyən səbəbləri var, suçları var. Biz onu yenə də o formada qəbul elədik. Mən ailə problemimi, öz ailə problemimi demək istəmirəm. O mənim şəxsindir. Tamam, o sənin şəxsindir. Bir oğlu, bir qızı var. Mənim ailəmi, yəni mən bilirəm, onu mən özüm bilirəm. Yəni mən ailə problemimi bura qatmaq üçün gəlməmişəm. Mən sadəcə o üç uşaq üçün gəlmişəm. Durmaq üçün biz bilmək istəyirik ki, sən ümumiyyətlə şəxsiyyətindədir. Düz danışırsan burada, səhv danışırsan, kimə tərəfsin? Sənin uşaqların niyə yanındadır? Bunun səbəbini deməyi niyə belə çətindir ki? Bir dəcə zəhmət olmasa, zəhmətdir. Sadəcə soruşurum, sənin evlad, anı sənin iki evladın var. Bir dəqiqə qulağı as mənə. Sən anasanı iki evlad dünyaya gətirmişsən. Tutan problemin olduğu getdin gəlin, hal-hazırda sənin evladlarımın, sənin yanında olmamağın səbəbi nədir? Yoldaşım mənim içki içirdi hər gün. Yəni mənə başqa şey soruşuram, yoldaşım neynirdi, mənim maraqlar alırlar. Sənin bir ana kimi evladlara baxmağa vəzifəndir, borcundur. Dünyaya evlad gətirdi, niyə yanında döyür evladlar? Səni döyüblər. Bəli, yoldaşım içirdi. Uşaqları səndən alıb, döyüb və səni qalıb. Yəni sən verməmsən, səndən məcbur alıblar demək istəyirsən. Bəli, məcbur, Bakıda, bax burada. Mənim oğlum olmasaydı, mən həyatda yox idim. Və mənim, yəni başqa bir kanalda, yəni o insanlar olmasaydı, mən yox idim. Şərafət, sənin məsələnə gəlib çıxaram. Yaxşı, səndə də problem var. İstəsən, sənə də hansısa bir formada yardım edərik. O haqqına çatdı, da indən sonra lazım deyil. Haqqını çatdı. Əsas haqqına verdim, qaçdım, gəldim, nəsə belə bir şeylər danır. Şərafət, gecə ilə satmışdılar, aradan çıxdım, qaçdım. Qaçdım, bəli. Necə satmışdılar və necə qaçdın? Mən telefonda eşitdim, danışılan vaxtı mənə eşitdim. Kimin danışığını eşitdim? Ayşənlə onun bir qohumu var idi, narkotikdən istifadə edirdi, onların yanında qalırdı. Keçən illərdir. Aha. Yəni gözümün qabağında narkotik çəkirdi, narkotikdən istifadə edirdi. Adam, yoxsa Ayşən birlikdə? Həmən onun qohumu. Həmən qohumu idi. Ayşənin qohumu idi. Aha. Gecə telefonda Ayşənlə ikisi danışanda mənə eşitdim. Dedi, dərmanın kurukuna göndərəcəm bunu. Oradan maşınla götürüb apararlar. Və? Mən də qaçdım. Sən də qaçdın? Bəli. Hara qaçdın? Bakıya gəldim. Gəldim burada Bakıda. İki gün küçələrdə qaldım. Onu dedin mi qardaşına? Heç kimə demədim. Demir. Heç kimə. Küçədə qaldım. İndi harada qalırsan? Sonra da qaçdım, Qazağa getdim. Orada işlədim, orada qaldım. İndi harada qalırsan, Şərafət? Qohumlarımın yanında qalırdım. Bəs bir öz balaların üçün can yandırdı, hə? Qohumlarımın yanında qalırdım.
Ve kardeşim da bana sahip. Mən bir neçə müddət bundan qabaq, yani kardeşim mənə yaxın gəlmədiyinə görə, mənə həmkar olmadığına görə, mən bura gəldiyim için... Qardaş da. Mən bura gəldiyim için de qohumlarım da məndən sevildi. Armat yanında, həyat yoldaşının yanında bacısını rahatça ayağa verib. Bunda da az yoxdur. Mən verməmişəm. Sən bacın sənə açıb deyəndə, bacına inansaydın, bircə kəlmə müşahidə etsəydin, bir göz, iki göz, nəyisə biləcəydin də. Bu indi mən deyim, Lalə xanım, o mənə heç nə demir. Mənə dəfələrlə deyirdi, mənim ailə işimə qarışma. Nə üstündə? Bu onun tərəfini saxladıqca, mən naborot onu bununla niyə dalaşmışam? Evdə yani söhbətimiz olub ki, sən onun tərəfini saxlama, mən bilirəm nə iş görürəm. Mən hətta gəlmişəm evə, evdə yemək olmayıb, çay olmayıb. İstəyəndə gətirib qabağıma it kimi tullayıb, mən də cavabını vermişəm. Və uşaqlarıma demişəm, belə baxma. Dəfələrlə, o nə deyirsə... Uşaqların başına pit düşmüşdü. Mən qorxumdan qızımın saçı olub, uzun uydu. Qorxumdan qızımı... Məcbur olub, mən buna yani, dedim ki, bala, sən qarışma. Bu, ondan ikisi əl bir oldular. Dəfələrlə məni, yəni ki, polis bölməsinə hətta verdilər. Xeyr, mən heç... İndi yavaş-yavaş açılır. Qızların saçının kəsilməsinin də səbəbi nədir? Polisin gəlməsinin də səbəbi nədir? Onun qaçmasının da səbəbi nədir? Amma... Yo. Mən həməşə Zdanyada 3 otaqlı, 4 otaqlı ev tutmuşam. Mənə... Evdə gəldim 3 otaqlı. Bəli, 4 otaqlı, 3 otaqlı evimiz olub. Mən bu uşağınla gələndə... Niyə mədin? Qısa konkret. Düşünürsən ki, uşaqları gətirməyib. Bəli, mən inanmıram ona.